Salam, hər vaxtınız xeyir əziz tamaşaçılarımız. NTV ekranlarında vaxt gündəm təhsildir verilişindədir. Yenə ölkə və muxtar respublikanın təhsil gündəmindəki ən son xəbərləri sizin diqqətinizə çatdıracağıq. Odur ki, vaxt itirmədən başlayaq. Təhsil gündəmindən söhbət gedirsə, ötən gündən etibarən ən çox müzakirə olunan məsələ məhz buraxılış imtahanları ilə bağlıdır. Belə ki, Dövlət İmtahan Mərkəzi 12 mart 2023-cü il tarixdə keçirilən buraxılış imtahanlarının nəticələrini elan etdi. Bu nəticələrə görə isə Muxtar Respublika üzrə ən yüksək balı Şərur Məktəblisi Mikail Cəfərli toplub. Elə studiyamızın ilk qonağı da odur. Xoş gördük Mikail səni. Xoş gördük, sağ ol. Öncəliklə təbrik edirik bu nəticəyə görə. Eşidək, tanıyaq səni. Mən Mikail Kamranoğlu Cəfərli 2007-ci il aprelin 18-ci anında doğmuşam. Şərur rayon Köçülü kənd məktəbində təhsilimi davam etdirirəm. Bu müddət ərzində mən hər daim oxumağa, təhsilimi inkişaf etdirməyə çalışmışam. Bununla bərabər 9-cu sinifin buraxılış imtihanında da 290 bal toplamaqla Muxtar Respublikada ən yüksək nəticəni göstərmişəm. Həmçinin 2021-ci ildə Muxtar Respublika Fən Olimpiadalarında tarix fənin üzrə ikinci yerin qalibi olmuş. Eləcə 2022-ci ildə Respublika Fən Olimpiadalarının final turunda iştirak edərək yenidən tarix fənin üzrə gümüş medala layiq görülmüşəm. Bununla bərabər 2022-ci ildə keçirilən Muxtar Respublika Fən Olimpiadalarında coğrafiya fənin üzrə də birinci yerin qalibi olmuşam. Təhsilimi xarici universitetlər, yəni xaricdə davam etdirməyə çalışdığım üçün mən o barədə də IELTS və SAT imtahanlarına daxil olmuşam və IELTS imtahanında da 7.5 bal toplayaraq yüksək bir nəticə göstərmişəm. Həmçinin SAT imtahanında da 1600 ballıq sistem üzrə 1540 bal toplamışam və Amerikanın nüfuzlu universitetlərindən də 5 universitetə daxil olmuşam. Bununla bərabər həmin universitetlərdə təhsil almaq üçün müəyyən dərəcədə təqaüdə də ehtiyacımız var. Bugün onu axtarmaqda davam edirik. Bununla bərabər həmçinin 2023-cü il mart ayının 12-sində keçirilən buraxılış imtahanında da 297 bal toplayaraq Muxtar Respublika üzrə ən yüksək nəticəni göstərmişəm. Riyaziyyat fənnindən 100 bal, ingilis dilindən 100 bal və Azərbaycan dilindən 97 bal toplamışam. Söylədin ki, artıq 5 xarici universitetdən təklif almışsan. Bəs növbədə ali təhsilini hansı universitetdə davam etdirməyi planlaşdırırsan? Mən ali təhsilimi Michigan Universitetində davam etdirməyi düşünürəm. Çünki o həmin universitet təqaüdün müəyyən hissəsini özü qarşılamışdı. Ancaq yenə də təqaüdün müəyyən hissəsi çatışmır. Biz əgər həmin təqaüdü qazana bilsək və ya müəyyən bir yardımla əldə edə bilsək, universitetimi, təhsilimi xaricdə davam etdirməyi düşünürəm. Hansı ixtisas üzrə? Biznesin idarə olunması ixtisası üzrə. Bəs təqaüdün geri qalanını tamamlamaq üçün nə etmək lazımdır? Biz müəyyən dövlət strukturlarına, Heydər Əliyev fondu kimi bizrə nüfuzlu təşkilatlara da öz müraciətimizi bildirmişik. Səni indi gələcəyin abituriyentləri izləyir, gələcəkdə buraxılış imtahanına hazırlaşanlar da izləyir. Onlara tövsiyələrin nələrdir? Onlara tövsiyələrim olardı ki, əvvəlcə hər daim oxumağa, öz təhsillərini inkişaf etdirməyə çalışsınlar. Çünki yalnız yəni, özlərinin hesabına və oxumaqla buralara çata bilərlər. Əslində, hər çətin suala hazırlıqlı olmalıdırlar. Bunda yolu təbii ki, yaxşı oxumaqdan keçir, düzdür? Müəyyən mənada düzdür, bəli. Çətin suallara da hazırlıqlı olmalıdırlar. Ancaq bununla bərabər çətindən ziyadə sadəcə dünya görüşlərini də artırmaqlarını tövsiyə edə bilərəm. Həm yaxşı oxumaq, həm də dünya görüşlü olmaq üçün çalışmaq lazımdır o zaman, yaxşı nəticə qazanmaq üçün. Çox sağ ol, minnətdarıq sənə Mikail, uğurlar arzuluyuruq. Ümid edirəm ki, daha böyük uğurlarla biz səni bu studiyada bir daha qonaq kimi görərik. Təşəkkür edirik. Biz isə qısa bir aradan sonra davam edəcəyik əziz tamaşaçılarımız. Elə abituriyentimizin də söylədiyi kimi bu günlərdə məktəbliləri, abituriyentləri ən çox maraqlandıran məsələlərdən biri məhz xaricdə təhsildir. Biz də verilişimizin növbəti buraxılışlarından birini sırf bu mövzuya həsr edəcəyik. Sizin də mövzu ilə bağlı suallarınız olarsa, ekranın aşağısında göstərilən sosial şəbəkə ünvanlarına müraciət edə bilərsiniz və ötən günlərdə Naxçıvan Muxtar Respublikasının təhsil naziri Rəhman Məmmədov da mövzu ilə bağlı Naxçıvan televiziyasına müsahibə vermişdi. Gəlin elə bu
məqamda həmin müsahibəni bir daha izləyək. Xaricdə təhsili zərur edən əsas amillər var və bu dünya iqtisadiyyatında baş verən dəyişiklər, müasirləşmə və yeniləşmələrlə bağlıdır. O cümlədən qlobal dəyər zəncirinin formalaşmasında innovasiyaların rolunun artması buna əsas səbəbdir. Və ümumi olaraq inkişaf etmiş ölkələrin ümumi daxili məhsulunun 80-95%-ni yeni texnologiyalar hesabına hazırlanan yeni məhsullar və xidmətlər təşkil edir. Və digər bir baxımdan da hazırda dünya iqtisadiyyatında rəqəmsallaşmanın artması da ən vacib amillərdən biridir. 2030-cu ilə qədər də bulut texnologiyalarının, süni intellektin, virtual reallıq, 3D çap etmə, robototexnika bu kimi texnologiyaların iqtisadiyyata təsiri gözlənilir. Və təbii ki, bu təsirlər də yeni peşələrin, yeni ixtisasların əmək bazarının dəyişməsi tələblərini ortaya qoyur. Və nəzərə alsaq ki, və eyni zamanda Dünya İqtisadi Forumunun hesablamalarına görə də hazırda ibtidai təhsilə başlayan gənclər, uşaqlar, onlar gələcəkdə orta məktəbi bitirdikdən sonra öz peşələrində çalışmayacaqlar. Bəs bu amillər qarşıdakı dövrdə həm ölkələrin sosial-iqtisadi inkişaf səviyyəsinin dayanıqlığının və davamlılığının təmin edilməsi baxımından yeni peşələrin yaranması və bu peşələr üzrə yüksək ixtisaslı, peşəkar rəqabət qabiliyyətli kadrların hazırlanmasına zərur edir. Məhz bu əsas amillər nəzərə alınaraq da Cənab Prezidentin müvafiq sərəncamı ilə təsdiq edilən dövlət proqramında 15 prioritet istiqamət müəyyənləşibdir və bu prioritet istiqamətlər də ölkənin gələcək inkişafını təmin etmək baxımından demək olar ki, iqtisadiyyatın bütün sahələrini əhatə edir. 15 prioritet istiqamət müəyyənləşir və bu prioritet istiqamətlərə informasiya texnologiyaları, mühəndislik, statistika verilənlərin təhlili, fundamental və tətbiqi elmlər, aviasiya, kosmos, kənd təsərrüfatı, dövlət idarə etməsi, iqtisadiyyat, maliyyə kimi sahələr daxildir. Və bu sahələr üzrə ixtisaslı kadr hazırlayan nüfuzlu ali təhsil müəssisələri də Azərbaycan Respublikası Elm Təhsil Nazirliyi tərəfindən siyasi hazırlanıb və təbii ki, nüfuzlu ali təhsil müəssisələri də seçilərkən dünya reyting cədvəllərində ilk onluqda olan ali təhsil müəssisələri seçilib və hazırda dövlət proqramına uyğun olaraq bakalavriyat və magistratura təhsil səviyyələri üzrə xaricdə təhsil müəyyənləşdirilib. Hər il 400 nəfər olmaqla ümumilikdə 2000 nəfərin proqram çərçivəsində proqramdan yararlanması təmin ediləcək. Ayrılmış kvotaların 80% magistratura təhsil səviyyəsi, 20% isə bakalavriyat təhsil səviyyəsi üçün nəzərdə tutulubdur. Ümumi olaraq 28 ölkənin 186 nüfuzlu ali təhsil müəssisəsi üzrə 575 bakalavriyat, 3551 magistratura təhsil səviyyəsi üzrə olmaqla ümumilikdə 4621 tədris proqramı təsdiq olunub və bu da gənclərə imkan verir ki, onlar bu tədris proqramlarından yararlansınlar və onlar nüfuzlu ali təhsil müəssisələrində dövlət hesabına oxuya bilsin. Və bunun üçün zəruri tələblər var. Gənclərin dövlət proqramından yararlanması üçün ilk növbədə onlar beynəlxalq dil sertifikatı almalıdırlar və beynəlxalq dil sertifikatı əsasında da Təhsil Nazirliyi tərəfindən müəyyənləşdirilmiş ali nüfuzlu ali təhsil müəssisələrinin siyasında yer alan ali təhsil müəssisələrinə qəbul olmalıdırlar. Və bu ilkin şərtlərdir. Təbii ki, bu şərtləri ödəyən gənclərimiz onların təhsil xərclərinin ödənilməsi baxımından digər zəruri sənədlərlə dövlət proqramı üzrə aparılan sənəd qəbulunda iştirak edə bilərlər və sonra müsahibə mərhələsində onlar öz nəticələri ilə uğur qazana bilərlər. Gənclərimizə tövsiyəmiz ondan ibarətdir ki, beynəlxalq dil sertifikatı əldə etdikdən sonra nüfuzlu ali təhsil müəssisələrinin seçimində diqqətli olsunlar və qəbul edilmiş siyahı üzrə ali təhsil müəssisələrini seçməyə üstünlük versinlər ki, onlar gələcəkdə dövlət proqramından yararlana bilsinlər.
Muxtar Respublikamızda da kifayət qədər potensiallı gənclərimiz var və təbii ki, biz hər il qəbul nəticələrində də bunu görürük. Məsələ, ötən tədris ilində də 76% gənclərimizin ali orta ixtisas təhsili müəssisələrinə qəbul olması bunun əsas göstəricilərindən biridir. Və o cümlədən də ali təhsil müəssisələrinə hər il qəbulda artım tempi müşahidə olunur. Ötən ildə tək ali təhsil müəssisələrinə qəbulda 7% artım olub. AYES nəticələri yaxşı olan məktəblərimiz var və o cümlədən ali təhsil müəssisələrimizdə təhsil alan tələbələrimiz var. Və bu gənclərə də biz tövsiyə edirik ki, onlar da bu xaricdə təhsildən bağlı dövlət proqramından yararlansınlar və onlar öz seçimlərini düzgün etsinlər ki, bu proqramdan istifadə edə bilsinlər. Ümumi olaraq proqramın tətbiqi, icrası ölkədə mövcud sosial-iqtisadi inkişafın dayanıqlığının təmin edilməsi baxımından yüksək rəqabətə qabiliyyətli kadrların, yüksək ixtisaslı kadrların, rəqəmsal bacarıqlara malik olan kadrların, yeni texnologiyalara aktiv tətbiq edə bilən kadrların, o cümlədən qlobal çağırışlara hazır olan kadrların formalaşmasına öz tövbəsini verəcəkdir. Övladlarının məktəb yaşı yetişən valideynlər, diqqətiniz ekranda olsun. Belə ki, mayın 11-dən etibarən 2023-2024-cü tədris ili üzrə ümumi təhsil müəssisələrinin birinci sinfinə şagirdlərin qəbuluna start veriləcək. 11 may saat 11:00-dan etibarən elektron portalda uşaqların qeydiyyatı, 15 may saat 11:00-dan etibarən isə Azərbaycan bölməsi üzrə məktəblərin seçimi başlayacaq. Daha ətraflı ilk sujetimizdə. Mayın 11-dən etibarən 2023-2024-cü tədris ili üzrə birinci siniflərə qəbul başlayır. Belə ki, 15 may saat 11:00-dan 31 may saat 18:00-a qədərsə, dövlət ümumi təhsil müəssisələrinin tədrisi digər dillərdə aparılan birinci siniflərinə qəbulla bağlı, uşaqların həmin dil üzrə şifahi nitq bacarıqlarının yoxlanılması məqsədi ilə təşkil olunan müsahibəyə yazılmaq üçün qeydiyyat aparılacaq. Qeyd edək ki, qəbul prosesi ilə bağlı digər mərhələlər barədə Elm və Təhsil Nazirliyi tərəfindən məlumat veriləcək. Şagirdlərin birinci sinifə elektron qəbulu məktəbəqəbul.edu.az portalının üzərindən aparılacaqdır. Şagirdlərin elektron qəbulun aparılması üçün valideynləri ilk öncə şəxsiyyət vasitəsindən özlərinə şəxsi kabinet açmaq və şagirdləri həmin şəxsi kabinetə daxil etmək, göstərilən müddət ərzində şagirdlərin sorğusunu əraziyə uyğun olaraq məktəbə yerləşdirilməlidir. Şagirdlərin sorğusunu məktəbə yerləşdirdikdən sonra tələb olunan müddətdə valideyn öz şəxsiyyət vəsiqəsini və şagirdin övladının şəxsiyyət vəsiqəsinin üzünü, 2 ədəd rəngli şəkil və sağlamlıq haqqındakı kağızı məktəbə təqdim etməlidir. Əks təqdirdə göstərilən məlumatları məktəbə təqdim etmədiyi halda məktəb tərəfindən şagirdin qəbulunu imtina etmək hüququ vardır. İyunun 10-da Elm və Təhsil Nazirliyi ölkə üzrə bütün dövlət ümumi təhsil müəssisələrinin 4-cü siniflərində monitoring təşkil edəcək. Monitoring tədris dili və riyaziyyat fənləri üzrə aparılacaq. Monitoringin əsas məqsədləri şagird nailiyyətlərinin yaxşılaşdırılması, 4-cü sinfin sonunda şagirdlərdə müvafiq standartlar üzrə bilik və bacarıqların hansı səviyyədə formalaşdığının müəyyən edilməsi və ibtidai təhsil səviyyəsində keyfiyyətin artırılması istiqamətində tədbirlərin görülməsidir. Monitorinqdə şagirdlərə təqdim olunacaq tapşırıqlar tədris dili fənnindən oxu və dil qaydaları məzmun xəttlərini, riyaziyyat fənnindən isə ədədlər və əməllər, cəbir və funksiyalar, həndəsə, ölçmə, statistika və ehtimal məzmun xətlərini əhatə edəcək. Monitoringin müddəti 120 dəqiqədir. Monitoringin nəticəsi şagirdlərin summativ qiymətləndirmə nəticələrinə, eyni zamanda onların sinifdən sinifə keçmələrinə təsir göstərmir. Ümumi təhsil müəssisələrində 4-cü siniflər üzrə bütün təhsil alanların monitoringdə iştirakı icbaridir. Tən tədris ilindən Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi tərəfindən 4-cü siniflərdə şagirdlərin bilik və bacarıqlarının müəyyən edilməsi üçün monitorinqlər keçilir. Bu il isə ilk dəfə, yəni cari tədrisinin sonunda
Naxçıvan Muxtar Respublikasında təhsil alan şagirdlərin, 4-cü sinif şagirdlərinin monitoringi keçiriləcək. Monitoringdə əsas məqsəd ibtidai sinif bazasında şagirdlərin bilik və bacarıqlarının müəyyənləşdirilməsi və tətbiqi. Ümumilikdə götürdük isə 4-cü sinif şagirdlərinin ümumi səviyyəsi və növbəti təhsil pilləsində, ümumi orta təhsil pilləsində onların hansı bazarda, hansı sərişədə olmaqları istiqamətlərini müəyyənləşdirməsidir. Bundan əlavə bildirim ki, şagirdlərə 30 Azərbaycan dili, 30 riyaziyyat olmaqla 60 sual təqdim olunacaq və bu sualların hər biri üçün şagirdlərə 2 dəqiqə vaxt ayrılacaqdır. Artıq Muxtar Respublikamızda da bu prosesə hazırlıq işləri başlamışdır. Artıq 17 mərkəz müəyyənləşdirilmiş. Orta hesabla hər mərkəzdə 230-300 arası, yəni regiona, bölgəyə, rayona görə dəyişir. Şagirdin iştirakı gözlənilir. Riyaziyyat fənni üzrə testlərdən 27-si, yəni suallardan, təqdim olunan suallardan 27-si qapalı, 3-ü isə açıq testdir. Bu da gələcəkdə buraxılış imtihanlarında, deyək ki, 9-11-ci sinifdə şagirdlərin açıq testlərdən necə istifadə etməsi üçün bir stimul yaradacaq. Valideynlər üçün də bir məlumat vermək istərdim ki, 4-cü sinflərdə keçirilən monitoringin şagirdlərin illik və yarımillik qiymətlərinə heç bir təsir olmayacaq. Bu sadəcə şagirdlərinin təhsil naziri tərəfindən ümumilikdə biliklərini və bacarıqlarının səviyyəsini ölçmək üçün aparılır. Əziz tamaşaçılarımız, növbəti xəbərimiz STİM Təlim Tədris Mərkəzi ilə bağlı olacaq. Mart 2023-cü il tarixdən Təhsil Nazirliyi tərəfindən STİM Təlim Tədris Mərkəzinə mütəxəssis təlimçi vəzifələri üzrə işə qəbulla bağlı elan verilib. Aprelin 19-unda Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin imtihan mərkəzində STİM Təlim Tədris Mərkəzinə işə qəbul müsahibəsi keçirilib. Müsahibənin keçirilməsi üçün Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyindən 1, STİM təhsili üzrə müstəqil ekspert mütəxəssis qismində 2 nəfər olmaqla 3 üzvdən ibarət müsahibə komissiyası yaradılıb. Müsahibə mərhələsində namizədə verilən tapşırıqların yerinə yetirilməsi üçün 20 dəqiqə vaxt ayrılıb. Müsahibəyə 7 vakant vəzifənin tutulması üçün 28 namizəd müraciət edib, onlardan 15-i iştirak hüququ qazanıb. Müsahibə mərhələsində iştirak edən 15 namizədin 5-i müvafiq keçid balını toplayaraq uğur qazanıb. Qeyd edək ki, qaydalara əsasən müsahibədə 100 ballıq sistemdən 60 və ya daha çox bal toplayan namizədlər bu mərhələdən keçmiş sayılır. Müsahibənin yekun nəticələri namizədin qiymətləndirilməsinə dair yekun protokolda öz əksini tapır. STİM Təlim Tədris Mərkəzinin istifadəyə verilməsi və eyni zamanda fəaliyyətə başlaması ilə əlaqədar Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin təsdiqlədiyi ştat sədrlərinə uyğun olaraq Təhsil Naziri tərəfindən 7 vəzifə üzrə Təhsil Naziri tərəfindən vakansiya çıxarılmış və Təhsil Nazirinin səhifəsində həmin vakant vəzifələrlə bağlı elan olunmuşdur. Ümumi olaraq Təhsil Naziri tərəfindən keçirilən bu müsahibədə müəyyən meyarlar müəyyənləşdirilmiş ki, həmin meyarlarda bildiyiniz kimi qeyd eləmək istəyirəm mən STİM Təlim Tədris Mərkəzində 7 vakansiya vəzifələr dron uçuş idarəçiliyi və texnologiyası və eyni zamanda CNC 3D texnologiyası, proqramlaşma üzrə mütəxəssis təlimçi müəllim, elektronika üzrə mütəxəssis təlimçi, robotenika üzrə mütəxəssis vəzifələri müəyyənləşdirmiş ki, həmin namizədlər həmin vəzifələrə namizəd olaraq müraciət etmişlər və ümumi olaraq da müsahibə mərhələsində həmin vəzifə müraciət etmiş namizədlərin bilik səviyyəsi, bazar səviyyəsi, STİM təhsili üzrə bilik səviyyəsi, IT sahəsi üzrə bilik səviyyəsi və ümumi olaraq texnologiya sahəsi olaraq mühəndislik sahəsi üzrə bilik səviyyəsi yoxlanılmış və belə desək, STİM Təlim Tədris Mərkəzinə vakansiya yerlərə təyin olunmuşdur.
Davam edirik əziz tamaşaçılarımız. Bu həftə Muxtar Respublikaya səfəri çərçivəsində Elm və Təhsil Nazirliyinin müavini Firidun Qurbanov Naxçıvan Dövlət Universitetinin tələbələri ilə də görüşdü. Görüşdə eyni zamanda Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Humanitar Siyasət, Diaspor, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdür müavini Nigar Hacıyeva, Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin aparat rəhbəri Rəşad Əlizadə və Naxçıvan Dövlət Universitetinin rektoru Elbruz İsayev də iştirak ediblər. Eyni zamanda dünəndə Naxçıvan Dövlət Universiteti və Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsi arasında əməkdaşlıq memorandumu da imzalandı. Hər iki görüşün təfərrüatları haqqında studiyamızın qonağı bizə məlumat verəcək. İstərdim bugünkü qonağımızı sizə təqdim edim. Qonağımız Naxçıvan Dövlət Universitetinin Hüquq Fənləri Kafedrasının müəllimi Əziz Qasımovdur. Xoş gördük Əziz müəllim sizi studiyamızda. Əziz müəllim, Elm və Təhsil Nazirliyinin müavini Firidun Qurbanovla görüş keçirildi. Qeyd etdim ki, Firidun Qurbanovun tələbələrə hansı tövsiyələr oldu? Sizin də vurguladığınız kimi 17 aprel tarixində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin müavini hörmətli Firidun Qurbanov universitetin qonağı oldu. Bu hadisə universitetimiz tarixində və eyni zamanda tələbələr üçün bir əlamətdar hadisə idi. Hörmətli Firidun müəllim özünün tövsiyə xarakterli çıxışında tələbələr üçün bir neçə məsələyə toxundu. Onların təhsilində, gələcək inkişafında, kariyera seçimində, o cümlədən onların nümunəvi vətəndaş kimi formalaşmasında təhsil müəssisəsinin rolundan söz açdı. Tələbələr eyni zamanda təlim xarakterli, onların asilə vaxtların təşkil edilməsi, onları idmana həvəsləndirilməsi, o cümlədən öz dərslərinə, dövrün tələblərinə mükəmməl şəkildə yerlənmələri üçün öz tövsiyələrini verdi. Bəs imzalanan yeni əməkdaşlıq memorandumunda hansı məsələlər yer alır? Bildiyiniz kimi, Naxçıvan Dövlət Universitetində 1996-cı ildən hüquqşünaslıq ixtisası fəaliyyət göstərilir. Keçən illər ərzində həmin ixtisasın minlərlə məzun olmuşdur ki, hal-hazırda ölkəmizin, eyni zamanda da Muxtar Respublikanın hüquq mühafizə orqanlarında və yaxud da digər təşkilatlarda uğurla fəaliyyət göstərirlər. Hüquqşünaslıq ixtisasının Naxçıvan Dövlət Universitetində yaradılması, Ümumildir Heydər Əliyevin təşəbbüsü ilə yaradılması həmin dövr üçün tarixi hadisə idi. Bu dövrlər ərzində hüquqşünaslıq ixtisası geniş inkişaf yolu keçmişdi. Müxtəlif vaxtlarda, müxtəlif müəssisələrlə, təşkilatlarla fakültə arasında, eyni zamanda universitet arasında müxtəlif əməkdaşlıq memorandumları imzalanmışdı. Bunlardan keçdiyimiz dövr ərzində keçən ayı Azərbaycan Respublikasının Vəkillər Kollegiyası ilə, keçən il Azərbaycan Respublikasının Baş Prokurorluğunun Elm və Tədris Mərkəzi ilə əməkdaşlıq müqaviləsinin imzalanması buna nümunə ola bilər. Hüquqşünaslıq ixtisasında bu cür əməkdaşlıq müqavilələrinin olması təbii ki, arzu olunandır. Bildiyiniz kimi, elə ixtisaslar vardır ki, nəzəriyyə ilə yanaşı praktikanın olması da xüsusi əhəmiyyət kəsb edir. Memorandumun gələcək perspektivləri həqiqətən çox böyükdür. Tələbələrin ilk öncə özlərinin praktiki biliklər qazanmasında, eyni zamanda iş mühitinə adaptasiya olmasında, Naxçıvan Muxtar Respublikasının Ali Məhkəməsində və digər məhkəmələrdə könüllü fəaliyyətinin həyata keçirilməsi zamanı, məhkəmədə mövcud olan iş prinsipinin öyrənilməsi mənası qismində xüsusi əhəmiyyət kəsb edir. Bununla yanaşı, Naxçıvan Muxtar Respublikasının məhkəmə sistemində fəaliyyət göstərən hakimlərin, eyni zamanda bu sayda mütəxəssislərin Naxçıvan Dövlət Universitetinin tələbələrinə müxtəlif vaxtlarda əlavə mühazirələri və seminarların keçməsi də tələbələr üçün xüsusi əhəmiyyət kəsb edir. Artıq bu ilki tədris ilinin sonuna yaxınlaşırıq. Bəs digər ixtisaslar üçün də imzalanması gözlənləndirmi bu il və növbəti tədris ili üçün? Əlbəttə ki, gözlənləndir və eyni zamanda memorandumların imzalanması ilə yanaşı, artıq mövcud olan memorandumların həyata keçirilməsi istiqamətində də növbəti aylarda işlər görüləcəkdir. Elə sizin dediyiniz kimi tədris müddəti başa çatır. Yay tətilində artıq tibb fakültəsinin tələbələri Türkiyənin müxtəlif universitetlərinin xəstəxanalarında təcrübədə olacaqlar. Bizim hansı ki imzaladığımız memorandumların davamı olaraq. Və eyni zamanda gələcəkdə də əlbəttə ki müxtəlif dövlət qurumları ilə, müxtəlif sahibkarlıq qurumları ilə də universitetin əlaqələrinin gücləndirilməsi nəzərdə tutulur.
Çox sağ olun, minnətdarıq sizə, əziz müəllim. Bəli, Muxtar Respublikada bir çox sahələrdə olduğu kimi hüquq sahəsində də islahatlar aparılır və burada ən vacib məsələlərdən biri təbii ki, ixtisaslı kadrların yetişdirilməsidir. Ümid edirik ki, elə imzalanan yeni əməkdaşlıq sənədi də gələcəkdə bu istiqamətdə öz töhfələrini verəcək. Belə, bugünlük sizə təqdim edəcəyimiz təhsil yenilikləri bundan ibarət idi, əziz tamaşaçılarımız. Siz də təhsil gündəmindən xəbərdar olmaq istəyirsinizsə, verilişimizin növbəti buraxılışını qaçırmayın. Görüşərik.